Alkışlarınız zamanında güzel aşımız gelir. Şah blok, şah blok. Var olsun Ramil kardeşim. Allah onu bağlarını hoşbakt eylesin. Bay bay. Personal, подайте плов, самый вкусный плов в мире. Сейчас плов. Нашелся, нашелся. Ай, дарья, сенем, сезым вар. Ай, меним дарда, дозым вар. Haber verin yar gelsin, ay benim ona sözüm var. Haber verin yar gelsin, ay benim ona sözüm var. Gel bize, gel bize, gel bize. Aziz cemaat, aziz dostlar, primo efirde diyelim, только что подали самый вкусный национально-традиционный плов. Азербайджанская кухня, самая ширин-ширин, вкусно-сладкая, шашлычно-люля-кебабная, в общем, самый аппетитная. Ну что olsun? Брат, sen başın karşı bu tamadalga. Xabarın yoxdur ki, bəy dəfarda uğradılar. Hara baxırdın sabahdan? Ukrayna. Jenik Ukrayna istəyir. Yo, yo, başa düşürəm. Klanı çəsir slova. Ukrayna qaytaracaqlar. Qaq qaytaracaqlar. Pul alacaqlar, ya pul. Hansı pul? Sən verəsən pullu. Siz qardaşları gördünüz. Nə qədər sizə siz və qrajdanya? Vazna qrajdan. Sö, Ramil. Ani on xoçit sağdış sıza. Sağdıcı. Bəli, kutu atar. Sağdıcı. Kimdi o sağdıcı? Adını da bilmirik sağdıcı. Kimdi o? Asif kardeşim var olsun. Asif gelsin. Oğlun başı karşı burada oynamağa bey doğradılar. Vay dede. Yok ben başa düşmedim. Edet? Ne o sağdış. Öyle birinci defa görmüşüm ben. Ati bunu kışını video naşı abici. Все, başa düşmedim. Babosu naşı sıvat ve все научишься да. Там женихов воруют. Женихи уже украли уже. Невеста там от нас. Теза мод, да? Да, это старый мод. А, старый мод. Вас воровали? Нет, не смогли воровать. Потому что мне жена там кобра, боялись ходить. Олду, Сачит Мэллим, это из прямого эфира, удалите, пожалуйста, что Имран Мэллим. Не надо, не надо, пускай остается, это обычаи. Тут ничего не плохого не говорят. Не, я про кобру, про кобру. А кобра, все это кобра, да. Ха, сагдышымыз хардады, чок хайшерлем, сагдышымыз гэлсин бура. Кой гэлсин, пул версин, тойымыз апарах, да, дальнейший. Той не дати бар, хайшерлем, бучаман олын житмен. Bu kardeş ne diyor ona kulak asın? Toyun edet, ödesen biraz reage kardeş, beni reage al, korkma. Hanımlar kimeli bu, ben başa düşmedim. Net, Igor, on pasrednik, on pasrednik. On хочет деньги взять и передать туда, кто воровал, кто вор там. Yo, beni aldı da, rubaşka asladı. Şer eleme, karşı eleme. İncitme, çok danışma, toyumuz canlı yayındı. Sağdış hardadı, karşı ile sağdış yakınlaştım bura. Sağdışı da aparıplar. Kobra kalıp tokum. Evet, söz vereyim. Söz vereyim, orada da bakarak. Yo, biziz ne var? Bir saat gözleyeyim, özler getirecekler. Görersiniz. Yine şey olmayacak. Olmayacak öyle. Sabah olacak. Yok.
Надо İbrahim Hanım, İbrahim Hanım. Вчера, вчера бы здесь yapılları. İbrahim Hanım, вы с ними в доле, что ли? Нет, я с ним долю не возьму. За что я с 20 лет разговариваю здесь? Ты как ты думаешь, Игорь? 37 лет поезжена, куда надо? А если İbrahim Hanım доля достанет, все, уже все. Хейр yok, yalan der, öyle доля на şey. Gətsinlər mi? Kirvəsi hana kirvəsi? Asif. Qardaş, əsas burada sağdış rol oynamır. Hadana sağdış da yoxdur. Sağdışı da apardılar, hoppa. Yo, yo, sağdış burada da oynayır. Yaxşı, kirvə, kirvə, oldu, kirvə gəldi. Asif kirvə hardadır? Xarş edin. Asif özü də prokuror deyə, bunlar nə iniblər? Tutturmaq istəyirlər bunları, bəy oğruflar. Prokuror deyə, kirvə. Aha. Aa, kirvə də yoxdur. So, daşı kim gəlir? Əmlər. Yo, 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 kirvə, kirvə. Sağdış da var. A, kim eləyib bunu? Lan, bəlkə sən razıvası deyilsən burada. Nə qədər istəyirlər, qardaş, amma başda gömbüş sunma. Yo, yo, belə danışmayın, belə danışmayın. Biz də işləyək də. Nə, mən viziyatka, onlar 100 dolların açınan. Ay, yaxşı, bu bir gün 100 dolara puldu bu. Nosko 50 dişidir bu. Yo, 50 diş. Bizim bəy də ki, ucuz uşaqdır, da ona görə danışaq. 200 dollardan başlayalım. 200 dolar. O bir kasıb adam uşağına olursa dərdi ya, 50 dolar. Amma maşallah, Ramil Karol de, Karol. Amin. Allah canını sağ eləsin. Onun üçün bilirlər kim uşağına uğrayırlar. 10 min dolar. 10 min ilə rəhmənə qılba bıraxdıranda pul verəsin. 10 azdır, biraz xarik et. Artıq yoxdur. Alalə, 10 min də sən də vaxt elə, don da 20 olsun. 5, aşağı düşür ha, yuxarı getmir ha. Ay uşaqlar, maka 5 min verirlər, götürün gedin ha. Axırda 1 min olacaq, ya da 500 manat. So, 5 min verirlər, olar mı? So, maladies, qoy, deyirəm da, axırda heç nə verməyəcəklər. İgor, pisqəni padumayt. Ne padumayt, 5 min verirlər, qoy götürsün. Ne 5 mala, on 10, qazal, daş 10 min saqlasın. Oldu, oldu. Vy podumayte. Ne podumayte, 5 min verir. O beyin orması bakırsan da o. Hanımlar deyirler 5 min verir kutarak da bundan. So, verirler. Kasmiye, telefonu verin Kasmiye, 3 min gönderin geçsin ha. So. Allah, gör. Ay maşallah Ramil Melim, Kasmiye gönderin. 500 tenge gönderin. O 4 nəfər 500 tingədən qaqras 2000 elir. Всё уже, молодец. Ay qardaş, молодец, дорогой. Руки целые, молодец, да? Кому-то не повезло там. Görürsən qardaş, sənsiz sənin dostların orada iş görüblər, görürsən. Bir muzqanı deyir qoyun. Бесплатно, бесплатно, İmran müəllim. Bonus, bonus. Oldu, oldu. Qoy gəlsin. Bizim məyimiz gəlsin, qardaş. Maşallah, молодец. Çox sağ ol. Gəl, gəl, ay bə, gəl, gəl bura, bu əmiz, gəl. Ay, 5 min dollara satdıq, 5 min dollara aldıq. Allah'a şükür, 5 bin dolar verdik. Bizim bəyimiz gəlib, şükür Allah'a. Vıqıdlı biznesdir ha. Ramin müəllim, yenə də demək istəyirəm, söz vermək istəyirəm. Çox dostlar var burada, gəliblər təbrik eləmək üçün. Adlərinin dostlara söz vermək istəyirəm. Kimsə gələcək, deyəcək. Eşitdim ki, ikinci mərtəbədə qonaqlar var bizdə. Əziz dostlar, Rus dilində də deyim, Qazaq dilində elə təmiz Azərbaycan Rus dilində danışmıram. Qormətli dostlar, uvajayimi druzya, asobina, Qalınbek, Qalıbek, Qalıbek, İlgar, Vugar, doktor Vugar, düz deyirəm, buradadır, o da gəlsin. Əliyar, Əliyar müəllim də gəlsin. Buyurun, dəvət edirəm sizi, əziz dostlar. Bütün solda oturanda, Kazakistan'da değiller, bütün dastarhanlarında oturanları davet edelim. Я приглашаю всех, кто сидит за большим дастарханом на втором этаже этого ресторана. Buyurun, gelin. Kalıbek,
Bugar, doktor Bugar. Sizden beraber buyurun. Sizi de davet edelim. Buyurun. Gelin, gelin buraya. Muzikanty, proshu, хорошую музыку. Yeşildir diyesen ha? İlgar, ay acizeliz, ay İlgar. Ay İlgar benim gelin bura kadadanım. Umaleyo, kadanalım. Paşalısta. Ha geliler, Allah'a şükür. Alkışlar da gelsin aziz dostlar. Buyurun, buyurun, davet ederiz sizi. Kormeti dostlar. Elyar benim. Tahir. Gelin, gelin, sizi de davet edelim, buyurun. Buyurun dostlar. Asobini modni dostlar. Özünüz bilsinler ne göre deyilir. Bir adam var. Stilistdir o. Mənim qoğumundur o. Salam aleyküm. Hoş görüşdük. Aha. Hamı bir yerdə. Stilist Filippa Kirkorova. Amma onunla uca danışmır. Şey o, uca küstü da. Sağ ol kardeşim, sağ ol. Hoş geldiniz, kormeti dostlar. Dobro pozdravljavac, buyurun. Assalamu alaikum, kormeti konaklar. Ne oyundu? Birinciden, iki jas baktı bolsun. Ömür jaslar uzak, denderi sağ, öbürlü şübürlü bolsun. Ramil men Lana'a köp nemere akelsin. Ya вот, друг Рамиля. Мы с ним с первого класса вместе. Я хочу поздравить от души молодожен. Я вот был на родине у Рамиля. Вот какое гостеприимство, какое прекрасное, как прекрасная природа, какая прекрасная местность. Я все видел. Я сейчас хочу сказать, что вот Рамин Ланой вам еще рано что-то говорить, но здесь отец и мать хоть прекрасный, красавчик. Папа, красавица мама. Но есть еще бабушка. Вообще супер. Я их хочу поздравить с невесткой. Им побольше правнуков, праправнуков. Что у вас всегда было все хорошо, счастье, здоровье всем. Буйрун. Спасибо, Саво. Рамиль, кардашим, чего Саво? Так, задюра. Мен чего с шадам, бугин сизин айлеңизде, бу хейришизде штрачилиме, сэмми дейрам. Хэм да ездер шурсан, гомлугмуз да бар. Sende olan insanlığın sağ olsun. Ben aynı vakta Ferman kardeş. Hoş geldiniz. Ben sizi çoktan diyorum Urdu Baba. Sizi çok şadam diyorum hem de. Sonra İmran Mellim. Çok sağ ol kardeşim. Raşit. Siz Antalya'ya götürmüşsünüz gayetiniz geri. Ben çok şadam siz gayetmezden geri. Kardeşim çok sağ olun. Ben doğrudan güzel samimi çağırırsınız. Ürekten çağırırsınız. Panagramda döydüm. Bakıram lezzet alırım vallahi. Çok sağ olun. Bazı insanlar bunu kıymet vermeye bacağımdır. Onun arkasında ne kadar eziyet, güç var, çetinlik var. Çok sağ ol. Allah sesimizi, kolumuzu ağırtmasın. Hemen şey, hoş geldin. Onunla bile de ben bugünkü gençlere can sağlık arzuluyorum. Hoş bekliği arzuluyorum. Çok sağ olsun. Ramil kardeşim, gözün aydın olsun. Layla bacım, gözün aydın olsun diyorum. Bu xoşbəxtlik, bu gənclərim həmşə bu gözəllik, nə ki gözəllik var o gənclərə qismət olsun. Bugünkü sevincini görürəm, Allah həmşə səni balalarınla sevindirsin, qardaşım. Xoşbəxt olsun, inşallah gələcəkdə o balaca boğulun nəvənin toyunu görəsin. Xoşbəxt olsun. Bu saat mikrofonu verəcəm, mən nə demək istəyirəm? Əziz dostlar, hamı başa düşsün,
Уважаемые друзья, хочу сказать, что вот среди азербайджанского народа есть люди, которые представляют не только спорт, врачей, профессоров, кандидат наук, но всегда показывают, какие они стильные, модные, красивые. И, честно говоря, как этот человек выглядит. Даже когда мусор выбрасывает, он стильно одевается. Это адат, это такой. Ну, Зарафат, Зарафатна. Еще я хочу сказать, что... Да, не, я хочу сказать, что еще... Этот человек очень доброе сердце и душа. А это самое главное. Тигет, тигет, буйрун. Я, вы понимаете, да, иногда бывает, что передают слова, поэтому я хочу сказать, во-первых, я хочу присоединиться, можно вам руку пожать, человек, который из Казахстана, и вам пожму руку, был габал, как я понял, гостем. И вы видели, как представляет азербайджанский народ, как встречает габал, это отдельно вообще. Но я хочу сказать, и как казахстанский стол накрывается и встречает. Халалды у нас говорят. Иншаллах, чтобы ничего не помешало. И хэмша тойлса. Дюздеды. Это от него. Он хотел сказать. Игорь, сен лах полчаса запарсен. Передай привет туда кому-то. Ильгар кардашым да тебрик эйлерим, амли кардашым. Дейл гёзин айтын олсун, хаят йолдашым. Бир ерде, кой о гёзел балаларыңыз хошбэхт олсун. Коша гарсынлар, оғлы кызды олсунлар. Сана шоғлы футбол командасы. Барселон, Реал Мадрид, хам, Монако, в общем, PSG хамс олсун. Сана сау олсун. Kamil kardeş, gözün aydın olsun. Allah o iki belgelini hoş karşısınlar, hoşbet olsunlar. Ne arzular var, ne dilekler var, Allah da yerine demiş olsun. Tebrik edelim hamımızı. Allah hoşbet eylesin iki genci. Dediler, çok sağ ol. Aziz dostlar, diyelim, diyezem, ibudu gavalit. Hemşe toyda. Birinci günden birinci güne kimi toy olsun. Kabal toyda her gün olsun inşallah. Ramin Melim, sizin dostlar говорят о вас все. Какие у тебя друзья, такой и ты, уважаемый, достойный человек. Bir güzel mağlı gelsin, специальный музыкальный подарок для ваших друзей. Olar mı? Но сначала şekil, общая фотография с друзьями. Ramin Melim, sizden bir günü, buyurun. Buyurun İmran, Ferman Melim, buyurun. Ne güzel.
şekerim sen şekerim. Nene gelsin ağrın acı. Yüreğimi vermişim sana. Bak neye var ihtiyacı. Gül yüreğim gülsün üzüm. Sen ağlasan ben ağlarım. Ayağına taş takılmasın. Seni gözüm üstüne saklarım. İstimal kimidir bensiz ağlar her gece yastığı desmal. Bağlı bağlı bal kimidir hele ki istimal kimidir bensiz ağlar her gece yastığı desmal kimidir. Sekundu, можно? Можно будет bir mağını benim kardeşim Elyar müəllimdən. Hamıya bir gözəl mağını da olsun. Я могу это сделать, потому что от вас специально для всех. Hamıya bir gözəl mağını gəlsin. Onlar
Спасибо. Sağ ol, sağ ol. Çok sağ ol. İmran benim, buyurun. Buyurun İmran benim. Ölmüşüm. Yeah.
getirip merd olurlar. Tezi doğan analar, fermanın her kermesi, her an sizi arzular. Kaybın sattır her anı, sevireme olmaz. Kör olsun umuda, ana yurdum kamalı. Toy kaybın sattır her an, sevireme abam. Kör olsun umuda, ana yurdum kamalı. Kardeşler, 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 ana yurdum. Var olan indi gıda gıda var zaur gıda. Yaşasın Ağcabədi, yaşasın qardaşlarımız Azərbaycan. Zaur harda zaur qudası, ailənin qudası zaur. Yoxsa ya burdadır, burada zaur gəlir, gəlir, gəlir. Burdadır zaur, buyurun. Burdadır. Qudam ay qudam gəlsin bir dənə. Zavur istəyir ki, təzə qudalarla tanış olsun. Təzə qudalarımız da buyursun rəqsə, var olsun. Tanışsın, bilim oynamaq istəyirsən. Oldu zavur, ürən necə istəyir qardaş? Super, super. Generalin qudağı deyir ki, gəlsin və qadınlar buyursun, bazılar buyursun. Təzə qudalar buyursun. Təzə qudalar. Ey bir budak.
Yeri de göğü de bilsin, beni bile
Çok sağ ol, çok sağ ol. Burada Allah'tan qohumlar var, Allah'tan. Onları da deyirlər kirvələr. Düz deyirəm, buradadılar. Onları da dəvət edeyim. Ondan sonra təzə qudaları da söz vermək lazımdır. Düzdür mü? Əziz dostlar, başı generalin quda belə olmalıdır. Gördünüz? Все уже, rus dilində deyirlər, все взял свои руки. Düz eləmişsiniz, düz eləmişsiniz. Bütün qudaları qaldırmışsınız. Hanımlar da oynadılar. Çox sağ ol sizə deyirəm. Əziz dostlar, xahişim var. Diqqət, diqqət. Rabir müəllim, qoy bizim kirbələr gəlsin. İlham, Elman, Bayram, Kerem, Rəşid, Əpoş, Ahmet Ali, Bəşir, Asko, ha, düz deyirəm. Qoy gəlsinlər. Bəşir, Bəşir müəllim də gəlsin. Buyurun. Kirbələr qalıblar, yaxşı deyil, onlar da demədilər. Əpoş, buyurun, buyurun, hamınızı dəvət edirəm. Kirbələr, kirbələr gəlsin, kirbələr, əziz kirbələr. Rafiq kirbə, hardadır, o da gəlsin. Sumayi kirbə, hardadır? Gəlin, gəlin bura, oturmayın, kirbələr. Gəlin bura. Boşum, üç dəfə dedim gəlin, gəlin, kim eşitdi, kim gəlir, o deyəcək. Salam əleyküm, xoş gəldiniz. Rəşid, xoş gəldiniz, Rəşid müəllim, buyurun. Всё, da çağırmayacağım, buyurun. Apoş, gəlin. Birinci... Ha, kirbələrin kirbəsi də var. Ay, kirbələrin kirbəsi, kirbəsi də var. Buyurun, siz burada dayanmışsınız. Sizə birinci söz verin. Eşitdiniz ha, dedi Samı Qlamni. Kirbələr gözünüz aydın olsun. Allah o ki, Gülbalı xoşbəxt eləsin, qoşa qarışsın. Bir yastıqda qocalsınlar. Elə də bugünkü günü o bəylərin nənə babalarının sağlığı olsun. Ən çox sevilən nənə babalardır. Ondan sonra da demək ki, sizin sağlığınız olsun. Həyat yoldaşından bir yerdə qoşa qarışsın. Deyirəm, bu gözəl gün hamımız üçündür. Hamımız üçündür. Mənim bu kirvə, gözəl kirvə. Qoy xoşbəxt olsunlar. Xoşbəxt olsunlar, boşa qarşısın. Ay kirvə gözün aydın olsun. Sağ ol kirvə, gözün aydın olsun. Bir yükündə evə gəlin gətirmişsən, bir bala gətirmişsən, qız bala. Sağ ol, sənə sağlığın olsun, sən də orada boşa qarşısınlar, xoşbəxt olsunlar. Kirvələr var, kirvələr var. Hə, Allah sizə də qismət eləsin. Kirvə olduğunuza baxmayaraq, Allah da Allah sizin qohumunuza əbəd eləsin. Allah həmişə sizi mehriban eləsin, can deyib, canı işləsiniz. Akoş, fərqi yoxdur, kirvəsən, qudasan, fərqi yoxdur. Qaynıb qarışmışsınız, başa düşsən. Ücək qanınız qarışıb. Allah da Allah sənə balanı qismət eləsin. Xoşbəxt olsunlar. Oğlu qızda olsunlar, gün o gün olsun böyük toyların görək. İnşallah, nəvələrin, nəticələrin, hamımızın, hər birimizin. Asif, qıraqda durma qardaş, sən də bura qaşır. Buradadır, yanımdadır, bura gəl. Gəl bura, yanımdadır. Bura. Gəl bura, gəl bura. Sən də ürək sözlərin var. Deyə gəlsin qardaş. Sağ ol Kiro. Girəm hamımız xoş gəlibsiniz. Allah hər kişinin qapısında belə toy eləsin. Kirvanda göz aydın olsun. Qoy oğullu, uşaqlı, nəvəli, torunlu olsun. Sağ olun. Oyrəş. Mən bağışlayın. Baba, mənim əvəzim böyle kisəl. Bir iki kəlmə söz deyin. Valla deyir, danışanda danışırım, danışmayanda danışırım. Hər şeyi danışdım da qardaşın adım. Sağ ol Rəşid. Gözəl balları təbrik edirəmdir. Ən gözəl arzularına çatma Ulu Tanrıdan arzu edirəmdir. Lami sənə təbrik edir, gözünüz aydın olsun. Hər birinizin gözünüz aydın olsun. Sağ ol, sağ ol. Sağ ol, kirvə. Vinimani. Sağ ol, kirvə. Gözün aydın olsun.
Böyle oğullu kızda olsun, nevelli neticeli olsun. Der itibarı kirvesi olan kardeş sun ağlayar mı? Güclü pehlivan belliğiniz bağlayar mı? Ey kirve, sen düşende dara, sen kirveni onda ara. İtibarı kirve, hiç koyar mı kirvesini darda? Hemşe kirveliğiniz itibarı olsun, daim olsun, güzel olsun. Bütün kirvelerin sağlığı olsun. Helal olsun Allah. Bugünkü günün sağlığı olsun. Allah hamımıza can sağlığı versin. Gelenlere, konaklara, hamısına bu güzel sevinçten ailelerine farmış olsunlar. Sağ ol haloğlu. Ay Ramil. Gözün aydın olsun haloğlu. Ailenize Allah hemşe hayır işler kısmet eylesin. Beyle gelin hoşbaxt olsun. Allah bilenci güzel günlerden hamının ailesinde kısmet eylesin. Deyir ya qoşqar olasan ya da şahdağı belə ucalasan ucalanda da. Yağışdan borandan, qardan borandan belə bacalasan bacalanda da. Allah hamıza can sağlığı versin. Allah bugünkü günümüzü bizim elimizə, obamıza çox görməsin. Xoşbəxt olsunlar, oğul uşaq yası olsunlar. Elə sadə dolanasan bir can səndən incimiyən, elə körpü salasan karvan səndən incimiyən. Yaz yaylağa köç gedəsən. Bir səfalı yurt seçəsən, elə dağdan su içəsən, aran səndən incimiyə. Mədəd, elmin ümman kimi, ağlın olalı oğman kimi, yaşayasan insan kimi, insan səndən incimiyə. Qoy, bəylə gəlimimiz elə bir insan olsunlar ki, bütün həyata, bütün insanlara, bütün gələcəyə, bütün gələcəyin evliliyinə bütün nümunə olmuş olsunlar. Allah canlarına sağlıq versin, xoşbəxt olsunlar, oğul uşaq yası olsunlar. Sağ olun, Ayrem'in sağ olun, gözün aydın olsun, hanım Ayrem Çırva. Ay yatan oğul diyor. Derem koy bir işin sağlığı olsun. Koy Allah Teala canınıza can sağlığı, gününüze gün kısmeti versin. Hayat yoldaşından bara var, ata ananın bara var, o gün getirdiğimiz canının barın darın, çörpelerini görün. Sağ olun, uzun omuzdan sağlığı arzu ederim. Koy canımız da, o balamız da koy. Gelinimizin ayağı seyli bağışlı devlet olsun. Beyimize de huzurumuzdan sağlığı versin. Allah Teala sizin sözünüzden çıkmasın. Sağ ol Ayrem'in. Koy canı sağ olsun. Koy Allah Teala o günden pay versin ki oğlunun körpesinin de bak belensiz gününü görmeye. O mənim nəvəmin toyunda dedim, aşıq idi balaca, Çimşintdən aşıq var idi. Hə dedi, ayə kərəm dedi, bunun dedi, hələ sünnət toy dedi, o böyük toyunda Allah bizə qismət eləsin. Dedim Allah bizə bu yüzü veribsə də onu da görəcək, qorxma. Qarın da ağrı cürməkdən. Deyirəm qoy bizim bu balalarımız qoy bəxti valli olsun. Qoy canları sağ olsun. Bir yaşıqda qozalsınlar. Bir yaşıqda qozalsınlar bizim təzə güllərimiz. Həyat qurub uzalsınlar bizim təzə güllərimiz. Bağlarında açdın güllər, oxsun şeydə bülbüllər. Gözəl gözəl evlat böyüsünlər bizim təzə güllərimiz. İmran şeir desin sizə. Səs yağsın bütün düzə, oynasınlar gülə gülə bizim təzə güllərimiz. Qoy canları sağ olsun bir daha uzun ömürdən sağlığı hər bir bəyimizə. Elə də buradakı insanların hamısına bugünkü günü yad edib gələnlərin hamısının canı sağ olsun. Hamısının qapısında Allah tələ bax bilənsin gözəl işlər, bilənsin xeyir işlər qismət eləsin. Sağ ol bir daha deyirəm Məhərrəmə də, elə o qaynatan Vaqifə də. Göz aydınlığı veririm. Ana qaynatan harada gizlənib? Ay Vaqif. Ay gizlənən oğlan deyirsən bəhər çıxınlar. Ay Allah da ağrıtmasın öz dediyinlə.
Əhdər vəxt yatanda işbəd olar, müxannət gülüb şad olar. Halal qardaş da yad olar, işin düşüb dar olanda. Mirsəl günahkarsan özün, bəxtin yatıb keçmiş sözün. Arvat da döndərir üzü, canda dərd azar olanda. İndi samqlavnı, maşallah olsun, yürəncin başın yaxşıdır. Arvat üzü döndərməyib səndən. Uzun əmizdən sağlarım, bu nələrə var, məhərrəm kirlənən bara var, barın dərin. O kirbələr belə olar. Deyirəm də Allahdan gəliblər, Allahdan. İşq olsun kirbələrə, sağ salamat. Sağ olsunlar, var olsunlar. Alqışlar gəlsin kirbələrə. İmran mənim, gözəl mağını gəlsin. Bir dəqiqə, bir dəqiqə. Kirbələr buranı nəsə görmür, ya qardaş. Ha kirbələr. Aşqlarımızı görmür. Yox, yaxın duruflar, amma eşitmirlər. Ha, ya eşitmirlər, nəsə. Yaxın durun görək, kirbələr. Bir dənə yaşlı kirbələr var. Stop, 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 İmran müəllim. İmran müəllim, padarkası var kirbələrdən. Qızıl, qızıl padarkası var. Alqışlar gəlsin, əziz dostlar. Kirbələr elə gözəl danışdılar. Amma qızıl padarkalası brilliantla padarkaları var. Buyurun, bəylə gəlin, buyurun, buyurun. Paka onlar gəlirlər, bir gözəl mağını gəlsin. Padarkanı verərik, buyurun, buyurun. Yeah.
gelmiş bahar gününce. Kelinler dilana geldi, derman eder ışığa. Birbirler gülana geldi, ilk bahar gününce. Kelinler dilana geldi, derman eder ışığa. Birbirler gülana geldi, ne güzelmiş ilk bahar. Dudağında gülüş var, dizilir gafer gafeta. Kelin ay kohumlar toya geldi, ne güzelmiş ilk bahar. Dudağında gülüş var, dizilir gafer gafeta. Kelin ay kirveler toya geldi, kirveler toya geldi. Seni ele sevdim, seni hiç bildim, gitme yolunur kim, seni göre geldim. Almışam eyran o kara gözüne, gizli sana kurban bir kelime sözüne. Seni ele sevdim, seni hiç bildim, gitme yolunur kim, size göre geldim. Almışam eyran o kara gözüne, gizli sana kurban bir kelime sözüne. Sevdim, sevdim, seni ele sevdim, sevdim. Eşkarlı bir şen, alışık yandı, geriye yandı, gözyaşı kaldı. Eşkarlı bir şen, alışık yandı, geriye yandı, gözyaşı kaldı. Gözlü yarım, neni kınama, ne olar beni, dara taşa sana. Gözlü yarım, neni kınama, ne olar beni, dara taşa sana. Seni öyle sevdim, seni hiç bildim, gitme yolunur ki sana göre geldim. Almışam eyran o kara gözüne, yüzü sana kurban bir kelime sözüne. Sevdim, sevdim, seni yine sevdim. Sevdim, sevdim, sana göre geldim. Sevdim, sevdim, seni yine sevdim. Sevdim, sevdim, sana göre geldim. La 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 la. Raşit kardeşin kayışından kabalmansın. Toy bin satır her anı, sevirem el oba, kör olsun unuda, ana yurdum kabal. Toy toy bin satır her anı, sevirem el oba, kör olsun unuda, ana yurdum kabal. Allah ana yurdum kabal.
dastan olacak. Dağlar duyacak, taşlar duyacak. Bizim bu toyumuz dastan olacak. Hepsiyle yan duasıdır, sesi gülen sedasıdır.
sözlere neydi? Ne derim ayraşı? Saybilsendir hemen. Sevinen el adamı. Kar olsun onu da. Ana yurdum kaba. Saybilsendir hemen. Sevinen el adamı. Kar olsun onu da. Ana yurdum kaba. Kardeşler ana yurdum kaba. Sağ ol Yaşım. İlham sağ olun. Var olun şubeler. Allah razı olsun her birinizden. Ay sağ olun. Şimdi buyurun. Tebrik eden sözsüz. Samir de geldi kankıraz. Geldi kardeşler. Hamı gelir. Tutoyu hoşbet eylesin. Ramil kardeşi tebrik edirəm. Balaları hoşbet olsun. Yeke kişi olsun. Nəvəli nəticəli olsun. Mən Tofiq kardeşin de yerinə deyirəm ki bizim Asın. Bilmirəm kim deyəcək, kim nə deyəcək. Həmişə deyirəm ki, xoşbəxtlik olsun. Elimizdə, obamızda toy olsun, məclis olsun, xeyir işlər olsun. Sağ ol. Tofiq deyir, Allah xoşbəxt eləsin, qoşa qarşısınlar, oğlu qızda olsunlar. Samir də gəni təkrir edir, deyir, Ramil qardaşım göz aydın olsun, Allah canlarını sağlasın. Gəni söz demək istəyən Xanəli. Həmişə belə gözəl günlər, belə gözəl qonaqlar, sənin kimi qonaqlar, Allah elimizə qismət eləsin. Qabalımızda da, almatamızda da. Allah sizə rəhmət eləsin. Sağ ol. Sağ olsun. İmran qardaş, Allah hamınızı var eləsin. Əbillah. Allah Fərman qardaşı var eləsin. Allah canını sağ eləsin. Hamı Allah var eləsin. İmran qardaşımız da buradır. Allah hamımızı İmran qardaş. Mən sizi seçmirəm. Bilmirəm, bəyəndə Allah bugünkü gündür, gözəl gündür. Ramil qardaş, Allah sağ eləsin, Allah var eləsin. Bugün gözəl gündür. Həqiqətən Ramilin ürəyi istədiyi gözəl sevinç günlərdir. Allah arzulana çatsın ata, arzulanın da gözəl günlərdir. Ramil, sən bizim ürəyimizsən. Allah var eləsin. Bugünkü gündür Allah elimizə varlasın. Allah bütün o qabağımızı varlasın. Orada, burada fərqi yoxdur. Allah varlasın hamı. Burada da gözəl gözəl bizim ürəyimiz, sərimiz, insanlarımız var. Fərmanımız var, İmranımız var. Hamısı bax olan ola hamısı bizim ürəyimizdir. Allah hamısı varlasın. Allah gözəl günlər qismət etsin. Sağ olun. Ay mən sözləri deyirdim. Oktay kardeş diye söz deyirler, araq tanıştırır araq. Fərman kardeş, sağ ol, hoş gəlirsən. Deyirler, qonaqsan, qonaq döysən, sən kardeşlerin ailəsindəsən, kardeşler olan yerdəsən. Mən İmran kardeşim, Allah canına sağ verirsin. Kirvəm, həmişə səsiniz yerdən gəlsin. Sizin səsiniz gələndə bilir ki, xeyir işdir. Allah hamınıza can sağlığı versin. Allah belə gözəl günləri sizin balalarınız üçün göstərmiş olsun. Qoy bizim elimiz üçün, bizim millətimiz üçün, dünyanın mərkəzi olan qabal torpağı üçün göstərmiş olsun. Ya Rəbbim, gözəl, gözəl, belə gözəl günlər qoy bütün bizim cavanlarımız üçün olmuş olsun. Büyükü bəyin gəlinin sağ əli bütün subaylarımız üçün olmuş olsun. Mənim qardaşım oğlu, dayı oğlu, Allah o gözəl oğlana gözəl bəxt, gözəl qismət eləsin. O gələn gəlinin ayağı sayalı olmuş olsun. O sən gəlini yox qızındır. Əgər özün fikirləşirsənsə, 17 il, 16 il, 18 il atasına qız olubsa, gözünü yumuf, nəfəsini verənə də sənin qızındır. O sənin qızındır. İndən sonra Allah can sağlığı versin, ayağı sayalı olmuş olsun. Qızım, qardaş oğlu, sizdən çox yox, gözəl,
balalar, 7 oğul bir kız. Allah hamınıza can sağlığı kısmat eləsin. Allah sizi xoşbaxt eləsin. Qoysun sağalınız, böyrünüzdəki subaylar üçün olmuş olsun. Kendimizin subayları üçün olmuş olsun. Sizi xoşbaxt olun. Mən də fərmanla, qardaşımla, məsələn, deyirəm, bağışda ana yurdum qabalım. Hədənə sən mahni verib, sən bir dəfə də ver. Gəlsin mahnı, qalınında... Yox, İmran bəyim, bir dəqiqə, bir dəqiqə. Niyə heç kim demir, İqır qardaş, sən də sağlam ol. Sən sağlam ol. Demir, işte, durmuşsan burada, o izə, bu izə, yaxın gəlirəm, uzaqdan bağıram. Zarafat edirəm, zarafat edirəm, çox sağ ol, bilirəm. Ürəkdə bilirəm, mən varam, bilirəm. Sağ ol, İqır qardaş, Allah tala başqına bir saç həsi eləməsin. İqır qardaş, sağ olsun. Büyükü gözəliyi, Kanişna, Ramil qardaş. Sən arzularını sağ olsun, bir iki gözəliyini sağ olsun. Günlərim bizim Qabal elimizdə, bizim millətimizdə gözəl gündür. Bizim Qabal elimizdə bugünkü günə sevinənlər var. Bugünkü gündə ürəkləri vurdu olub, özləri çatmayanlar var. Onunla bərabər dünyanın hər bir yerində bizim Qabal elimizin insanları var. Orada sənin yaxınların var. Bizim yaxınlarımız var. Büyünlərim bura çatmıyorlar. O ürəyi burada olub. Özləri çatmayanların hamısının sağlığı olsun. Qoy hamısının ürəyi bizim böyrümüzdə olsun. Bütün Qabal elinin sağlığı olsun. Gəlsin, gəlsin mahnı. Mahnı gəlsin. Leyla, leyla, leyla. Arası Tofiq qardaşımız. Açmasın o yol başına sevgi. Bilmeden çıkıp karşıma sevgi. Ah bir insanın yaşına sevgi. Sevdeniler tek ele yetme ki. Açmasın o yol başına sevgi. Ziyalma şirin mehemmet. Al yere salma sen olmasın esre. Cennette alma görünce kıyba. Adem yolda. Kırmızı yanma, şirin menebem. Al yere salma sen, olmasın eser. Cennette alma, görünce riba. Adem yoldan eyledi herde. Cennette almak görünce heyvan Adem yoldan eyledi perden. Toy bu sattır haram. Güzel, güzel.
sizə qədər zalaram. Uzak uzak diyardan ellerim uzana kal, garip garip bakır yollar üzüme dayan. Uzak uzak diyardan ellerim uzana kal, garip garip bakır yollar üzüme dayan. Sağ olun dostlar, çok sağ olun, Allah razı olsun. Aziz dostlar, aziz kim kalıp Burdal'da? Qudalar, yeni, təzə, qudalara eşk olsun, alqışlar gelsin. Aziz dostlar, nakanetsta deyirlər. Qudalar podarili nam samy boybik podarkalar, eto naş gelin. Gelin, xoşbəxt olsun. Qudalara da söz verək. Aziz qudalar, buyurun, dəvət edirəm sizi. Buyurun, qudalar gelsinler, buyurun. Yeni, təzə, bizim qudalar. Buyurun, dəvət edirəm sizi, bizim qudalara iş olsun. Alqışlarla, buyurun. Elçisi almışam, hərisi almışam. Elçisi almışam, hərisi almışam. Özümü sevdirim, kəmərlə salmışam. Özümü sevdirim, kəmərlə salmışam. Qəlbimin arzusu, sevirəm doğrusu. Qudalara eşk olsun, əziz qudalar. Deyirlər, incimeyin, incimeyin. Səhərdən deyirlər, eş kim incimir? Qohum susucu, günlərcə qohumlar. Adına yedin isemiya. Bizim qudalara da mikrofon verin, buyurun. Təbrik eləmək üçün, buyurun, kim deyəcək? Ha, qızıl da var, öyle mi? Sıfoşkası. Qızıl, sıfoşkası. Bəyimizə, maşallah. Alqışlar gəlsin, alqışlar. Ay bəy, görsən nədir? Maşallah, qudalara bax, ha. Bəyimizə, qızıl çıboşka, abıçını yerinə verirlər. Xoşbəxtli, xoşbəxtli, bir daha xoşbəxtli arzu edirik. Xoşbəxt olsunlar, oğlu qızda olsunlar. Hər iki bəyin atasının, anasının göz aydın olsun, təbrik edirəm. Allah bir daha xoşbəxt eləsin.
Ben de kardeşime hoşluk diyelim. Hoş bakit olsunlar. Koşa karşın. Ay zaman, Sivoşko'na bakın he. Sivoşko diyorlu. Septi, sep. Nasıl nazarov ya? Ay alkışlar gelsin. Молодец. Уже галстуку çıkartma lazımdır. Все. Sana yaraşır, yaman yaraşır. Göz değmesin. Kim diyecek? Buyurun hanımlar. Aguda hoşbaxt olay. Həmişə belə şirin olaq. Qoy belə bunların vaxtı gün o gün olsun ki bunların belə oğul uşağının toyunda da bu forumda iştirak eləyək. Müş olsun qardaş. Mübarək olsun, qoşa qarısın. 7 oğul, 1 tane kız. 7, 7. 2 de olsa yaxşı olacaq. Gəlin, qoy gəlin çox olsun. Gəlin çox olanda çox toy olur. Özdə bizim Qabalski toylar. İnşallah. Əziz dostlar, bizim qodalara Ferman müəllim, gözəl mahnı gəlsin, rəs gəlsin. Qodalara eşq olsun, təbrik edirik. Toy olsun, bayram olsun. Qodalar, buyurun. Çalışadan Qabalman soğuşam, bir küflet bəy gəlin oxuyum, çevirin çevirəcəm. Bu da öz mahnımdır, bəy gəlin şiirin. Bitmək. Bu ne güzel adam, subaylara kismet. Abey gelin toyunuz mübarek. Eline kına yakan, sevinçten ağlayan. Kardeş bacım değil mübarek. Meclis ehli yanşan, havaneyi boynayın. Reşit desin toyunuz mübarek. Bu ne güzel adam, subaylara kismet. Abey gelin toyunuz mübarek. Eline kına yakan, sevinçten olsun umuda ana yurdum kabal
göğe yastın. Allah sana kurban olur. Beni beni de can eyle. Eşkin seni de şemeninle. Eşkin seni de şemeninle. Acelenler kana gıyla. Beni beni de can eyle. Beni beni de can eyle. Thank you.
şekerim sen şekerim. Mene gelsin ağrın acın, yüreğimi vermişem sana. Ayaklaya var ihtiyacım, gül yüreğim gülsün üzüm. Sen ağlasın ben ağlarım, ayağına daş dokunmasın. Seni gözüm üstte saklarım. Gelimizin buketi var. Koy bakak kim olacak? Sledişi gelin kim olacak? Bakmak isteriz. Haradalar kızlar? Ha, iki nefer var. Buyurun. Ha, dedim. Kulakçılar da gelsinler. Kim? Haradalar. Ha, so, hazırdılar. So. Sizden de, öyle mi? So. Nitaropimse. Herem 20 yıl var bana. Tamam, bir... Kto işe, kto? Oldu, koy gelsin. Kim kalıp, gelin buraya. Da, bilirim, dedim. Vso. Aslanı özü kalıplar. Olar, bir, iki, beş. Düz saymadım. Telesmin. Size patalık elem 15-20 var. 1, 2, 3. Ay maşallah. Allah koysa. Gelin olacak. Gelin olsun. Toylar gelsin. İnşallah. Size de diyelim. Sizde de olsun. Şu normal. 3 yıldan sonra Allah koysa. Teze gelin gelecek. Oldu. İmran Melim. Ay İmran Melim. Benim mellimin. Size söz vermek isteyen benimle gelin durur. Sizden yakışı hiç kim demez. Yok, vakzalı gelsin. Vakzalı. Sonra da burada yıkır. Geçmeyin. Ha, beyimizi gelinimizi alkışlarla. Sevine. Güle yola salak. Allah onları hoşbakt eylesin. Güle. Hoşbakt olsunlar benimle gelin. Sağ ol İmran Melim. Ferman Melim. Çok sağ ol. Erin. Kardeşler. Çok İdir. Sağ olun. İdir. Sana çok sağ ol. Sana. Allah hoşbakt eylesin. Arkadaşlar hoşbakt olsunlar. Benimle geline. Eriş olsun. Arkadaşlar. Beyle gelin, hoşbakt olsunlar. İmran Melim, Ferman Melim, uşaklar da sağ salamat olsunlar. Sen de yetme işin gör. Aziz dostlar, demek istedim inşallah bir gün de gene demişik, hoşbakt olsunlar. Hoşbakt olsunlar beyle gelin. Hamiye diyelim sağlam ol. İnşallah görüşelim. Hemşe toyda görüşeyim. Bir ömür bir yerde uzatsınlar sizi. Nasıl yaptın? Hoppa! Bir şey yaptın.
Şirinli çekildiğe geldin mi? Bu yerini bizim Sadık oğullarda kadınlar pabidi gelir zikler. Pabidi la nasıl? Ne bizde? Göz aydın olsun, o günlerin göz aydın olsun, kutlu olsun. Şatay prosto koymuruz.